Bəyəlləmlər. Deməli, MV Akademiyanın ə, test toplusundan isim növsünə bağlı olan sınağın izahını təqdim edirəm. 1-ci sualda deyir: Ələyim isminin təhlili ilə bağlı fikirlər doğrudur. Ələyim isminin təhlili ilə bağlı fikirlər doğrudur. Amonium kimi işlənə bilər. Ələyim ismi deyirsə, müəllimlər, ismidir, fikir verin Ələyim ismini isimdirsə, deməli o onun başlağınız forması ələkdir. Ordadakı im isə mənsubiyyətdir, belədir. Və ələy biz də hər zaman sözün omonimli onun başlağınız formasına əsasən götürürük axı. Ona görə ələy isminin başlağınız forması nədir? Ələy. Bəs ələy sözü omonimdir? Təbii ki, xeyr. Bir olan getdi başlanıc formadadır. Xeyr, başlanıc formada deyil. Əgər sözə qrammatik şəkilçi əlavə olunubsa, bilin ki, həmin söz başlanıc formadan çıxıb. Ona görə ki, olan dəyiydi. Başlanıc forması 2 e, dəfə dəyişmişdir. Bəli, başlanıc forması 2 dəfə dəyişmişdir. O deməkdir ki, müəllimər, başlanıc forması 2 dəfə dəyişmişdir. O deməkdir ki, o deməkdir ki, həmin başlanıc formasına 2 leksik şəkilçi artırılmışdır. Sözün kökü əl Ə, ələ bir leksik, ələ ikinci leksik. Başlanıq forması. Deməli, 2 dəfə dəyişmişdir. Ə, əl sözündən ələ şəkilçi, ə əl şəkilçi artıranda bir dəfə dəyişib, yl leksik şəkilçi artıranda ə leksik şəkilçi artıranda bir dəfə dəyişib, y leksik şəkilçi artıranda 2 dəfə dəyişib. Bəli, başlanıq forması 2 dəfə dəyişib. 3 isimdən yaranmışdır. Nədən yarandığını, nədən nə yarandığını tanımaq üçün sonuncu leksiki tuturalım. Sonuncu leksikdə burada hansıdır? Sonuncu leksik təbii ki y-dir. Yı Y-ni tutdum, yəni ç-dir də. Amma əslində bu y var, bu ç-dir. Sadəcə saitləm başlanış şəkilçi artırıldığına görə ç y-yə çevrilib. Sonra sonuncu leksiki tutdum. Ələ, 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 nə et? Ələ feldir. Ələy nə? Ələy oldu isim. Yəni bu feldən isim yaranıb. Ələf felindən ələy ismi yaranıb. Buna görə 4-də olanda səhvdir. Kökü və başlanış forması e-nin itki səsidir. Kökü əl ismidir. Başlanış forması da ələy ismidir. Deməli, doğru da kökü və başlanış forması e-nin itki səsidir. Bir də cavab B bəndidir. Hansı cümlədə təsirli yallı söz yoxdur? Baxın. O elə müəllim istəyirdi ki, həmişə ona kömək edəsə. O elə müəllim istəyirdi. Burda müəllim təsirli yallıdır. Qeyri-mən təsirli yallıdır. Ümumiyyətlə təsriq alar, təbax istəyisə, həmin təsirli yallı sözü onu sözü ilə əvəz edin, həmin sözü daha doğrusu onu sözü ilə əvəz edin. Əgər Onu sözü ilə əvəz edə bilsəz, bilin ki, həm söz təsirli qaldadı. Məsələn, o elə müəllim istəyirdi ki, yəni onu istəyirdi. Onu ilə əvəz eləbildim, əvəz eləbildim. Müəllim sözün onu ilə əvəz eləbildiyimə görə müəllimsiz. Burada təsirli qaldadı. A bəndi getdi. Film təzə-təzə başlayırdı ki, hamnını salona yığdılar. Hamnını salona yığdılar, yəni onu salona yığdılar. Hamnını onu ilə əvəz elədiyimə görə hamnı sözü təsirli qaldadı. Deməli B olanda getdi. Mağazanın qarşısında köhnə uşaq paltarı qoymuşdular. Yəni uşaq paltarı qoymuşdular, onu qoymuşdular. Paltarı sözünü onu ilə əvəz elədimə görə paltarı sözü də təsir qaldadı. Anaya hörməti belə olan adam nəyi düz e, edər ki? Burada da nəyi sözü ilə özü təsir qaldı sualı olduğuna görə bu sözdə təsir qaldadı. E, Canımız dəbəndir. Elə at niyə düz düşmən sinəsinə sancsın. Elə at necə? Bu təbii ki əvəzlikdir e, və necə suala cavab verir? At net feldir. Nizə isimdir, özdə halı qaldadı. Düz e, ədadtdir. Düşmənin yiyəli qaldığı olan isimdir, sinəsinə yönlüq aldı olan isimdir. Sancısında feldir. Yəni təsiri qaldığı olan isim yoxdur D bəndində. 2-də deyil. 3-cü. Muafiq dairəyə uyğun gələn söz neçənci misradadır? Ən gözəl kəlmələr axtarın, seçin. E, deməli, müvafiq dairə sadədir, mücərrəddir. Artıq mücərrəd deyirsə, bilin ki, ismindən söhbət gedir, çünki yalnız isim mücərrəd ola bilər. Ən gözəl kəlmələr axtarın, seçin. Gözəl sifətdir, olmaz. Axtarın feldir, seçin feldir. Kəlmə isə isimdir. Sadə isimdir. Hardan bildim sadə isimdir? Təkcə kök və qrammatik şəkilçilərindən ibarətdir. Sadə isimdə ona görə Mücərrəddir, bəli. Çünki kəlməni biz gözlə görə bilmirik. Doğru. Eyni zamanda təsirli qaldadı. Bəs hardan bildim təsirli qaldadı bu? Təsirli qaldanmaq üçün nə edirdim? Həmin sözü onun sözü ilə əvəz edirdim. Onu axtarın, deyə bilərəm, deyə bilərəm. Yəni kəlmələri kəlmələri axtarın, yəni kəlmələri axtarın, təsir qaçı keçilində artıra bildim. Onu ilə də əvəz edib tapa bilərəm təsirləşəlgilcisi artırmaq adına təmaələrəm. Baxın, kəlmələr axtarın, yəni onu axtarın. Kəlmələr sözün onu sözünə əvəz elədimə görə kəlmələr sözü təsirli qaldadı. Deməli, A bəndidir cavab. Sonra 4-cü sual. Sxemin mərkəzinə ismin hansı halını yaza bilərik? Cümlədə təyin də ola bilər. Doğru. Təyin ola bilər. Aha tamamlıq ola bilmir, qoşmalarla işlənə bilər, uzlaşma əlaqəsinin əsas və əslı tərəfi ola bilər. Deməli, cümlədədir nə olur? təyin ola bilər. Tamamlıq ola bilmir. Əslində biz filoloqlar olaraq Bir az da də dərnəyə gedirik. Düzdür. Burada e, A bəndini nəzərdə tutub. Yəni adlıq aldıdı. Çünki adlıq ad cümlədə tə, e, təyin ola bilər. Məsələn deyirəm ki, e, taxta qapı. Burada taxta adlıq aldı olan isimdir və digər qapı isminin qarşısında gəlib. Taxta qapı necə qapı? Artıq taxta sözü başlayıb necə necə sualına cavab verməy. Yəni taxta ismi adlıq aldı olan taxta ismi sifətləşib və beləliklə cümlədə təyin olunub. Hə, tamamlıq ola bilmir tamamlıq ola bilmir amma bəzən tamamlıq ola bilmə məqamları var onu da deyəcəm. Qoşmalarla işlənə bilər. Bəli, adrıqal qoşmalarla işlənir. Məsələn, ə, Əli üçün. Əli hansı haldadır? Adrıq haldadır. Əli üçün və üçün qoşması ilə işlənir. Uzlaşma əlaqəsinin əsas və əsl tərəfi ola bilər. Əsas də ola bilir, tərəfi də ola bilər, aslı tərəfi də ola bilər. Bəli. Məsələn, deyirəm ki, Əli evə evə gəldi. Belə olanda gəldi. Mübtəda ilə xəbər arasında olduqda baxın, adlıq hal. Ad. Mübtəda ilə xəbər ə, arasında olanda, yəni mübtədamız adlıq halla ifadə olanda, daha dəqiq desəm belə olacaq. Mübtədamız adlıq halla ifadə olanda, Əli kim? Əli. Əli burada mübtədadır. Və hansı halda da adlıq olar. Mübtədamız adlıq halla ifadə olanda, yadda saxlamaq lazımdır ki, yadda saxlamaq lazımdır ki Müftə adamız ağırlıq alandan ifadə olanda əsas tərəf müftəda olur, yəni ağırlıq aldı söz əsas tərəf olur. Hər zaman belədir. Bəs nə zaman asıl tərəf olur? 2-ci, 3-cü növ təyin söz birləşmələrini ifadə olanda. Ağuzlaşma əlaqəsi 2-ci, 3-cü növ arasında da var. Məsələn deyim dağ havası. Burada havası sözü ağırlıq aldadır. Dağ yiyəli qaldadı. Üzləşmə əlaqəsi var dağ havasında bəli davazınumuzlaşma əlaqəsi var və asıl tərəf birinci tərəf, təsəssürlər ikinci tərəf. Onda belədir ki, havası adlıq aldı və asıl tərəf oldu burdur. Deməli, söhbət burdandan saldan gedir, adlıq aldandan gedir. Cavabımız 4-də A bəndidir. Amma bir şeydir. Burada problemdir. Deyir tamlıq ola bilmir. Yadda saxlayın ki, adlıq hal qoşmalarla ilişəndə tamlıq da ola bilər. Məsələn deyirəm Əli ilə gəldi. Kimilə? kim ilə? Mən artıq bunu qoşma ilə işlədəndə adlıqallı isim, adlıqallı söz, adlıqallı söz. Yəni dedim. Və onu qoşma ilə də artıq adlıqallı söz nə oldu? Cümlədə kim ilə cavab verib, tamamlıq da ola bilirdi. Amma yəni burada cavabı bunu götürüblər. Tamlıq ola bilmir fikrini götürüblər ki, tamamlıq ola bilmir, fikri doğrudur, amma qoşma ilə işlənəndə tamamlıq da ola bilər. Deməli, cümlədə təyin ola bilər, adlıq al. Tamamlıq ola bilmir, adlıq al. Bunu belə götürdülər. Qoşmalarla işlənə bilər, bu da adlıq al. Məsələn, qoşmalarla işlənə bilər, bəli adlıq al. Əli ilə gəldi, baxın, adlıq aldı, Əli ismi qoşma ilə işləndi. Uzlaşma əlaqəsinin aslı əsas tərəf olur. Uzlaşma adlıqallı isim, o zaman uzlaşma leqəsinin əsas tərəfi olur ki, mübtədar rolunda çıxış edir. O zaman uzlaşma leqəsinin asl tərəfi olur ki, 2-ci, 3-cü növ təyin söz birləşməsinə ifadə olsun. 2-ci, 3-cü növdə aslı tərəf adırq aldı ola bilər. Məsələn, dağ havasında 2-ci növdür, arasında uzlaşma əlaqəsi var. Əsas tərəf dağdır, asl tərəf havasıdır. Hava söz ağız saldadı adırq aldı. Belə. Cavabımız A bəndidir 4-də. Sonra hansı cümlədə, hansı cümlədə fərqləndirilmiş sözü İsim və başqa nitq hissəsi kimi düşünmək olmaz. Fərqləndirici sözü isim və başqa nitq hissəsi kimi düşünmək olmaz. Qalib ordunu təbrik etdi. Ər qalib adam adı olsa, kim? Qalib isim olacaq. Bir də deyirəm ki, qalib ordunu təbrik etdi. Necə ordunu? Elə olanda da sifət olacaq. Deməli A bəndini isim və başqa nitq hissəsi kimi düşünə bildim. C bəndinə baxıram. Cavabımız B idi deyə B-yə axırda deyəcəm. A deyil. Şahın hüzurundaydı. Adil adam adı olanda ismi olacaq. Kim adil? Şahın üzündə idi. Amma ə, adil şahın üzündə idi. Yəni ədalətli şah. Elə olanda adil şah necə şah? Onda sifət olacaq. C-yə getdi. Armudu stəkanın yanına qoydular. Armudu nəyi? Armudu. Stəkanın yanına qoydular. Meyvə olan armudu götürüb stəkanın yanına qoydu. Nəyi? Onda isim oldu. Belə deyirəm, armudu stəkan. Necə stəkan? Elə olanda sifət. Deməli başqa növ hissəsi kimi düşünə bilirik. Şərti sualı oxumadan da başa düşürdük. Şərti sualı, hansı sual? Elə olanda sifət olur. Bir də deyirəm, şərti sualı oxumadan da başa düşürdük. Nəyi şərti? Elə də olanda isim kimi düşündük. Deməli həm isim, həm başqa növ hissəsi kimi bunu da düşünə bildim. Əmisi qızından bunu da eşitmişdi. Kim əmisi? Kim qızında bunu demişdi? Əmsi. Deməli isim kimi düşündü. Bir də deyirəm əmsi qızından. Yenə də burada əmsi isimdir. Yəni mən bunu başqa bir hissə kimi düşünə bilmirəm. Ona görə 5-də cavabımız B bəndi olacaq. Sura keçirik 6-cı suala. Görək bizdən 6-cı sualda nə istəyir? Verilmiş nümunələrdə isimlərə aid fikirlərdən biri yanlıştır. Verilmiş nümunələrdə İsimlə raid, fikirlərdən biri yanlışdır. Düşmənin gülləsi, də isə sinəmdən mərhvan əlinlə yaramı bağla. Həyat verəcəkdir bizə dərmanın, əlinlə yazılsın hökmü zamanın. 1-ci misradakı isimlərdən ikisi mənsubiyyət şəkilçisi ilə işlənmişdir. Düşmənin gülləsi, si. Güllə ismi, C mənsubiyyə şəkilçilərlə işlənib. Hardan bildiyim? Mənsubiyyə şəkilçiləri hər zaman mənsub olan sözə artırılır. Düzdür? Düşmənin gülləsində güllə düşmənə mənsubdur. Deməli mənsub olan söz güllə sözüdür. Ona görə güllə sözünə artırılan C mənsubiyyətidir. Dəyisə sinəmdən. Burdağı m da mənsubiyyətdir. Yəni, eee, yiyəlik hallı, deməli mənsubiyyə şəkilçiləri axı özündən əvvəl yiyəlik hal tələb edir. Bəzən cümlədə yiyəlik ixtisar olunur. Bəs onda mənsubiyyə şəkilçisini necə tapıram? Əvvəllər öz artırmaqdan öz sinəmdən. Öz artıra bilirəmsə ordakı şəkilçi mənsubiyyətdir. Öz artıra bildiyimə görə sinəm dən sözündəki m mənsubiyyətdir. Deməli, birinci misradə 2 dənə mənsubə şəkilçisi işlənib. Bu ə, artıq doğru fikirdir. A bəndi getdi. İkinci misradakı isimlərdən yalnız biri adır qaldadır. Mehriban Əlinlə, Mehriban sifətdir. Əlinlə. Əlinlə. Yəni Mehriban Əlin. Öz Əlinlə yaramı bağla. Deməli belə deyim, burdakı in mənsubiyyətdir e, və e, lə də qoşmadır təbii ki. Hardan bildim mənsubiyyətdir əlinlə sözü? Necə dedim? Mənsübə şəkilsiz söz tapmaq istəyirsə, həmin sözün əvvəlinə öz artırın. Əgər öz artıra bilirsə, mənsubiyyət artıramısan, mənsubiyyət deyil. Öz əlinlə yaramı bağlı. Öz artıra bildiyimə görə əlinlə sözündəki in mənsubiyyətdir. Mənsubiyyətsə burdakı lalə də iylə qısaldırmışdı qı da. Mehriban əlin ilə yaranbığlı. Deməli onda əl sözü adlıq haldadır. Bu da getdi, bizə yanlış istəyir. Son 2 misradakı qafiyə sözlər ismin eyni halındadır. Dərmanın həyat verəcəkdi bizə dərmanın əlinlə yazılsın hökmü zamanın. Həyat verəcəkdi bizə öz dərmanı. Öz dərmanı. Burdakı ın mənsubiyyət öz dərmanın ə, əslində belə olmalıdır. Bunu hansı halda olmağın rahatlıqdan bilmək istəyirsə, onu adi danışıq formasına çevirin. Həyat verəcəkdir bizə dərmanı. Həyat, həyat bizə dərmanın verəcəkdir. Verəcəkdir. İndi burdakı dərmanın hansı haldadır? həq bizə dərmanın verəcəktir. Yəni onu verəcəkdir. Onunla əvəz elədimə görə dərmanın sözü burada təsiri qaldadır. Deməli dərmanın sözü təsiri qaldadı. Hər zaman belə vəziyyətdə şeir nümunələri veriləndə həmin sözü götürün adi danışıq formasına çevirin və daha sonra onda rahatlıqla tapa bilmək mümkün olacaq. Sonra deməli dərmanın bildik ki, təsirli haldadır. Digər nümunələrə baxaq əlinlə yazılsın hökümü zamanı. İndi adi danışıq formasına çevirək. Zamanın hökümü əlinlə yazılsın. Əlinlə yazılsın. İndi burda zamanın hökümü. Nə nə mənasıdır? Höküm zamanı. Onda mənsub olan söz hökm olduğuna görə hökmündəki ü sözü mənsubdur. Ü şəklisi mənsubiyyətdir bəs yiyəliq hallı nə artırılır də əşyan yiyəsinə. Bəs burada hökmü sözünün yiyəsi nədir? Zaman. Onda zamanlıqca onda yiyəliq qaldadı. Onda belə çıxır ki, dərmanın təsiri qaldadı. Qafiyə təşkil edən sözlərdən anslaydı dərmanın zamanının. Dərmanın təsiri qaldadı, zamanın da yiyəliq qaldadı. Deməli eyni halda deyil ki, ona görə səf fikr C bəndidir. Sonra hansı cümlədə yiyəlik hallı hansı cümlələr yiyəliq hallı sözlə başlayır? Yiyəliqlı sözlə başlayır. Əhə. Bizim bu barədə əlavə təklifimiz yoxdur. Deməli belə bir şey fikirləyək. Bizim, bizim sözün görən kimi bilin ki, orada im yeri gəldi. Çünki orada şəxs əvəzləri heç va mənsubiyyət onsuz da qəbul etmir. Ona görə məsələn o, biz, siz, onlar ə, sözlərində mənsubiyyəti axtarmaq yersizdir. Bizimdəki im yeri gəldi. 1. Sonra ikinci ikinci yerə bizdə nəidir? İkincidə isə 1-in 5-ə nisbətini hesablaya bilmirdi. 1-in 5-ə nisbəti, yəni 1-in nisbəti. Nisbət nəyə məxsuddur? 1-in sözünə. Düzdür? Ona nisbətdəki i məsəbiətdir. Nisbətin yiyəsi nədir? 1, Bir, 1-dəki indi yəri qaldadı. Deməli 1-in 5-ə nisbəti 1-indəki in yəri qaldı. Yarı gələcəyin yiyəsi artırılır, mənsubiyyət şəkilcisindən mənsub olan söz artırılır. 1-5-ə nisbəti deyəndə burada nisbət 1-ə mənsubdur. Yəni mənsub olan söz nisbət sözüdür. Ona görə nisbətdəki birinci i mənsubiyyətdir. Bəs nisbətin yiyəsi nədir? 1-dir. Onda 1-dəki indi yəli qaldı. Deməli 1-2 canımızda 1-2 var. Mənnilik 4-ə baxaq. İndi mənniliyin və şərəfinlə yaşanmışsan həmişə. Hə burdakı görək indi yəli qaldı. Bunu bilməcə nə var? Yiyəli qal əşyanı yəsən bildirir. Burdakı in ya mənsubiyyət olmalıdı ya da yiyəlik. Əgər mənsubiyyət olsa əvvəllə öz artıra biləcəm. Olmasa öz artıra bilməyəcəm. Öz mənliyinlə, öz şərəfinlə yaşanmısan həmişə. Öz artıra bildiyimə görə burdakı in mənsubə şəkilcisidir. Yiyəlik hal deyil. Ona görə 4-də yəni 4-dəki cümlə yiyəlik haldan başlamır. Cavabımız nə olar? 1, 2, B bəndi. Sonra gəldik 8-ci sual. 8-ci sualda deyir hansı cümlədə, hansı cümlədə bir düzəltmə isim var? Hansı cümlədə bir düzəltmə isim var? Baxın, yelkən ismi. Yel ismindən yelkən ismi yaranır. 1 dənə düzəltmə isim. Yama nə et? Yama, yamaq nə yamaq. Yamaf felinə yamaq ismi yaranır. 2 dənə düzəltmə isim var. A bəndi getdi. O açarı büfetin gö gözünə salıb vurur, açarı və bayaqki kaseti çıxarır. Burda ne isimlə düzəltmə isim var. O isim deyil, əvəzlikdir. Açar düzəltmək isimdir. Açmaqdan açar ismi yarandı. Birdənə düzəltmə isim. Bufet sadədir, isimdir. Gözlük nə? Sadə isimdir. Salıb feildir. Burur feildir. Açır feildir. Bayaqçı sifətdir. Kaset isimdir, çıxarır feildir. Deməli kaset sadə isimdir. Sonra Gözünə sadəsindir və bufet sadəsindir. Yalnız bir dənə düzəltmək üçün açar sözdür. Ona görə 8-də cavabımız nə olar? B bəndi olacaq. Yəni bir dənə düzəltmək üçün açar sözdür. Bəs c, məsələn, a bəndində dedik ki, 2 dənə düzəltməsin var. Yelkənlə yamaq. C bəndində bəs düzəltməsin. Daxmacı, 1 düzəltməsin. Sonra gəlib qaz elə yemək, 2-ci düzəltmək üçün. 2 dənə düzəltmək üçün var bunda. Ona görə bunu götürməlik. Bir daxmacı, bir yemək sağına e, gedən bir neçə qadın qoruqdan tələsik e, keçdi. Sağın. Baxın, burada e, sağına gedən sağın sağmaqdan sağın yaranıb. Bir düzəltməyim. Bir də qoruqdan qoru felindən qoruq ismi yarandı. İki düzəltməyim. Burada da iki düzəltməyim var. Oxucuların bəziləri yeni kitabxananın istifadəsinə verilməsin maraqla gözlərdilər oxucu oxudan oxucu ismi yarandı. Kitabdan da kitab adı yerəndi. Burada 2 dədə düzəltməsi var. 1 düzəltməsi olan B bəndindədir. 9-cu sual. Bir feldən düzəlmiş isim deyil. Fəldən düzələn isim deyil. Görək nədir bu? Baxın. Tala nə et feldir. Talan nə oldu isim? Keç nə et feldir. Keçid nə oldu isim? Ye nə et feldir. Yənt nə oldu isim? Sı Neyət feldi, sıxıntı nə oldu isin. Və yığıncaq sözünü deyirəm. Baxın müəllimlər. <coughs> Deməli, feldən derivizəlmiş isim deyil. Yığ, neyət feldir. Yığın, nə, yığın oldu isim yığıncaq. Bax incə məqam var ha burada. E, yığıncaq sözü var, ya, yığıncaq. Bu söz səbəbən yığ, neyət yığ Yığın nə yığın, oldu isim. Yığıncaq nə yığıncaq oldu isim? Deməli, nədən düzəldiyini tapmaq üçün sonuncu leksik dütdüm caqa. Yığın nə yığın isimdir, yığıncaq nə yığıncaq oldu isim. Yəni bu isim nə isim düzəlib. Fəildən isim düzəlməyib. Birdən deyirsən, "Ay müəllim, yığın. Baxın, onda fikir verisə, yığıncaq sözündə vurğu hardadır? Caqda. E, caqı çıxanda vurğu harda qalacaq? Unda. Deməli, sözü elə deməliyik ki, vurğu unda qalsın. Yığın Elə dediyində vurgununda qalan da da yığın, nə yığın? Olur isim. Deməli belə sözü ki, yığıncaq kimi yığın e, isminə yaranıb. Felindən yox. Buna görə cavab 9-da C bəndidir. Hazır cümlədə 2 hal şəkilçisi işlənmişdir. 2 dənə hal şəkilçisi işlənib. 2 hal şəkilçisi işlənə. Deməli 10-cu sualda bizdən nə deyir? Birdən səs küy onu xəyal aləmindən ayırdı. Birincisi onu təsirli yallı şah səvəzlidir. Xəyal aləmindən. Bu da çıxışı qalladı. Birdən isə zərftdir və burdakı dən leksi şəkilçisidir, hal şəkilçisi deyil. Zərf cöldən şəkilçisidir. Vaqon dandan şəkilçisi kimdən, nədən, haradan sualın cavab versə hal şəkilçisi olar. O suala cavab verməsə hal şəkilçisi olmaz. Birdən səssiz onu xəyallar aləmindən ayırdı. Birdən necə? Necə sualın cavabıdır. Deməli burdakı dan leksi şəkilçisidir, hal şəkilçisi deyil. Onu təsdiq aldı da, aləmindən də çıxışı qaldadı. İki alçıq içişləni belə A bəndindən. Deməli, isimlərlə bağlı olan izahımız budur.